Danışır adam. Mən işləyəndə deyirəm, hə, deyə gəlməli. Mən nə bilim, o deyir, nə deyirsən? Gözünlərini yapışdır. Elə belə danışırım, elə belə deyir. O, oradan gəlir, ritmika. Kızılar nə deyim, özünüzün də deyir. Dağlarda olanda mən görmüşdüm belə bir mənzərə ki şey, buludlar aşağıda görkür, sonra yenə də gidir. Bu indi hələ mən indi gözləyirəm, sonra bir az qursun altta, sonra burada nəsə eləyəcəm, planlaşdırıram. Suyun qədərinə şey sağış deyəndə, soluda fikirləşirəm. Sonra bu texniki şeylər var da, məsələn, nə toxunsan, neynəsən, o baxılır. Amma elə olur ki, bu vəziyyətdə qoysam, o baxılmayacaq. Mən bunu deyirəm.
Гурьер. Что такое? Луна. Hristos, ben uzun müddətdir bilmirdim, yaradılıq nə bilmirdim. Elə bilirdim ki, oxşatdım, yaradılıq, yox. Yaradılıq başlayır oradan ki, sənin atın Allah yaradıb atı, dördə, bir, iki qulaqlı. Mənim məqsədi var, yaradıb o. İndi sən də onu kopya eləyirsən, deyirsən ki, mən də yaradım. Sən atın 8 əl olabilir, 12 əl olabilir. Necə nağıllardır? Bax, nağıllarımız əsr yaradılıq. Elə, bu fantastika deyil, elə şey verir ki, orada, bax, bu əsr yaradılıqdır. Elə, Muhammadın özündə nə qədər orada elə şeylər var ki, həyatda görürlər. İndi siz də təzədi öyrə şeydə Fransız institutu var. Orada tərcüməni atılmışdır. Bilmirəm. Keçən il işə. 60 dənə iş atdıq oradan. Özə ən gürcə akvarellərimi atmışam. O akvarellər ki